Dəyərli izləyicilərim, bu günləri Qaraçuxur qəsəbəsində tam təmirli, münasib qiymətlə iki otaqlı mənzilimiz satışa çıxır. Mən ətrafını göstərək zəhmət olmasa. Dostlar, bura mənzilimizin zalı. Gördüyünüz kimi laminatı vurulub, pəncərələr plastik, qapısı dəyişir. Yəni ev təmirdən yeni çıxır, əziz dostlar. Yerləşmə yeri də əladır. Qaraçuxur qəsəbəsində 104 nömrəli məktəbin yanı. Zalı göstərdi, indi keçək mənzilin hol hissəsi. Deməli, əzizlərim, bura mənzilin, yəni blokdan, qapıdan giriş hissəsi. Burada gördüyünüz kimi belə bir kladovkası var, qapısını qoyur, kladovka kimi istifadə eləmək olar. Deməli, burada yataq otağımızdır, belə geniş, hardasa 16, 15-16 kvadrat metr ölçüləri olan yataq. Yəni zalda olduğu kimi burada da aboylar, qapı, pəncərələr plastik, yəni hamısı dəyişir. Silik sistemi də dövlətin silik sistemi, əziz dostlar. Zalın da ölçüləri genişdir, hardasa 18 kvadrat zalımızın ölçüləri. İndi isə dostlar, xanımlar üçün maraqlı olan mətbəx hissəsini sizin üçün təqdim edəcəm. Burada sanuzel, sanitar qovşağımızdır, əla vəziyyətdə, tam təmirli. Təmirdən sonra dostlar, mənzildə yaşayış olunur. Mənzilin təmirində keyfiyyətli iş görülür, əziz dostlar. Yəni gəlib inşallah özünüz də baxa bilərsiniz. Mətbəx mebelinə kimi yığılır, gördüyünüz kimi. Qazıdır, aspiratordur. Onu da deyim ki, mətbəx mebeli yenidir, yəni istifadə olunmuyor. Bura xaladelnikin yeridir, soyuducunun yeridir, paltaryan maşının yeri oradadır, gördüyünüz kimi. Qazı, aspirator da hazır vəziyyətdə. Burada dostlar heyvan hissəsi olub, açılıb qapı, mətbəximiz olduqca böyükdür. Gördüyünüz kimi mətbəx böyükdür. Belə bir heyvan hissəmiz var dostlar. Hardasa 6 metrə ölçüləri var. Heyvan hissəsinin pəncərəsi də məhəlləsinə baxır. Bakıxanov Razin istiqamətinə gedən yola baxır, gördüyünüz kimi. Binanın qarşısı açıqdır. Binanın qarşısında bina yoxdur. Mənzil günvuran mənzildir. Deməli dostlar, mənzilin qiyməti haqqında sizə qısa bir məlumat vermək istəyirəm. Yerləşmə yerini artıq təqdim eləmişik. Qiymət çox münasib. Sən zəhmət olmasa operatorumuz yaxınlaşsın. Mənzilin qiyməti haqqında əzizlərim sizə qısa bir məlumat verəcəm. Mənzilin qiyməti indiki bazar üçün həqiqətən çox uyğundur. Yəni təmirsiz mənzilin qiymətinə, dəyərli izləyicilər. Tam təmirli, gir yaşa, mətbəx mebelinəcən yığılır. Hazır vəziyyətdə olan mənzilimiz 120 min manatla sizə təklif olunur. Yəni ev sahibi bu mənzili 120 min manatla satışa qoyur. Dostlar, bu mənzillə bağlı nə sualınız olsa, nömrəmiz səhifədə var. Buyurub əlaqə saxlaya bilərsiniz. Əlavə olaraq onu deyim ki, yəni mənzil ipotekaya da yarayır. Qurtsat, texpasport, bütün sənədləri qaydasındadır. Mənzilin qazı, işığı, suyu daimidir. Silik sistemi də dövlətin verdiyi silik sistemidir, əziz dostlar. Qiymət bir daha qeyd edirəm. 120 min manatla Allah xeyir versin. Real alıcı olsa cüzi danışıq yeri olacaq. İzlədiyiniz üçün təşəkkür edirəm. Çox sağ olun.